Salam əziz Cəlilabadlılar. Cəlilabadın Petrovka ərazisində Məhəmməd Ali küçəsində 3 qardaş mağazaya yaxın ərazidə, mərkəzi asfalta yaxın ərazidə 9 sotkanın üzərində tikilmiş 5 otaqlı ev satılır, 4 yataq otağı, 1 qonaq otağı. Ətrafı göstər. Evimizin bura bağ hissəsidir. Qazı, işığı, suyu, baseyni, şəxsi quyusu, hər bir şəraiti var. Kommunallar qaydasındadır. Bura həyətdə sanitar qovşağıdır. Bura isə hamamdır. 2 otaqlıdır. Bura isə letni mətbəxdir. Bu da həyətə əlavə 3 otaqlı evdir. 2 yataq otağı, 1 qonaq otağı. Bura isə ər yeridir, 2 otaqlıdır. Sənədlə 9 sot, qeyri-rəsmi 16 sotdur. Evimizin bura salon hissəsidir. Otaqların hamısı remontludur. Köhnə remontlu olmağa baxmayaraq remontu yaxşı vəziyyətdə qalıb. Heç yerində patlaq, çatlaq yoxdur. Otaqları ətraflı göstər zəhmət olmasa. Bu birinci otaqdır. Bura ikinci otağımızdır. Remontu səliqəli qalıb. Bura isə üçüncü otağımızdır. Otaqların hamısı səliqəli remontludur. Bu da dördüncü otaqdır. Əziz izləyicilər, dediyimiz kimi ev gözəl remonta malikdir. Ətraflı göstəririk, danışa-danışa. Sənədlə 9 sotdur, çıxarışla da, kupçe ilə də. Evin qarşısında da əlavə 6 sotkamız var. O da 20 mindir. Evin qiyməti isə 9 sotla bu boyda ev, 5 otaqlı ev 55 minə deyilir. İkisi bir yerdə 75 minə deyilir. Yenə də razılaşmaq olar. Tək torpağı istəyən torpağı verə bilərik, evi istəyən evi verə bilərik. Kim istəyərsə 050 629 67 57 nömrəsinə əlaqə saxlasın. Evin tikilişinə söz olunmaz, kəməri, kolonu öz yerində. Diqqətiniz üçün minnətdaram.